ən yaxşı yazıçı zamandır deyirlər, çünki həmişə sonluğu mükəmməl yazır. Bilmirəm, bu deyim nə qədər həqiqətə uyğundur, amma bu bir reallıqdır ki, zaman hər şeyi yerinə qoymağı bacarır. Həmin zaman ki, kimisinə görə uçub gedir, kimisinə görə də keçmək bilmir. Zamanı ölçən saatdır. Yəqin ki, bəşəriyyət yaranandan insanları bu sual düşündürüb. Saat neçədir? Heç düşünmüsünüz, əvvəllər insanlar vaxtı ölçmək üçün hansı vasitələrdən istifadə edib? Hər gün dəfələrlə gah telefonda, gah qolumuzda, gah da divarda baxdığımız və hər şeyi ona görə tənzimlədiyimiz saatlar necə yaranıb? Niyə bizə 24 saat bəs etmir? Həmişə harasa tərəsir, gecikir, vaxtın azlığından şikayətlənirik. Ümumiyyətlə, vaxtın bölüşdürülməsi necə olmalıdır? Gözləyərkən çox gec, qorxarkən çox uzun, sevinərkən çox tez keçən saatlardan və onun düzgün bölgüsündən Xuraman Əzizova danışsın. Saatsız yaşamaq mümkün deyil, mən belə deyərdim. Saat insanın həyatında bütün işlərini saatdan qurursan. İşdən çıxmaq, işə getmək, harasa görüşə getmək, verilişlərin başlanması hamısı saatdan qurulub. Saatsız mən həyatı təsəvvür eləmirəm. 50 ildir saatların təmiri ilə məşğul olan Hacı dayı işini gözü yumulu görsə də hələ də öyrəndiyini deyir. Çünki ildən ilə yeni modellər istehsal olunur. Amma indiki saat anlayışı vaxtın ölçü vahidi olaraq bəşəriyyətin gəldiyi son mərhələdir. Bundan əvvəl insanlar vaxtı ölçmək üçün müxtəlif üsullardan istifadə ediblər. Əvvəlcə günəş saati ixtira olunub. İlk günəş saatini düzəltmək isə qədim misirlilərin ağlına gəlib. Bir günün 24 saata bölünməsi prinsipi də bu zaman yaranıb. Bir saatin 60 dəqiqə, bir dəqiqənin isə 60 saniyə olması qədim Şumer və daha sonra isə Babil mədəniyyəti ilə bağlıdır. Hazırda sutqada 24 saat, həftədə 168 saat, ildə 8760 saat var. Bu qədər vaxt ehtiyaclarımızı ödəyirmi? Təəssüf ki, yox. Ən çox işlə yüklənən və boş vaxtı az olan təbəqə 6 yaşa qədər uşağı olan işləyən analardır. Onların ildə cəmi 1150 saat və ya gün ərzində cəmi 3 saat 15 dəqiqə boş vaxtı var. İşlərini zamanında görə bilməyən insanlarda özünə inamsızlıq yaranır. Uğur qazanmaq üçün isə ən vacib amillərdən biri də vaxtdan düzgün istifadə etməkdir. Bu isə bizə boşa keçən anlarımızı qazandırar və işlərimizin keyfiyyətini artırmağa kömək edər.